ABŞ və İsrail İranın Elborz vilayətində yerləşən Elborz sənaye zonasına hava zərbələri endirib. Sosial şəbəkələrdə yayılan videolarda zərbənin anı və ardınca baş verən partlayışlar əks olunub. ABŞ və İsrailin birgə hava hücumları İran ərazisində yerləşən balıq bazarını da hədəfə alıb. Sosial mediada paylaşılan görüntülər dağıdıcı hücumdan sonraki vəziyyəti göstərir. Obyektin bəzi hissələri tamamilə yerlə yeksan edilib. ABŞ və İsrail 25 fevralda İrana qarşı epik qəzəb əməliyyatına başlayıb. Hücumlar Tehran və ətraf bölgələr də daxil olmaqla ölkənin müxtəlif ərazilərində hərbi obyektləri, yüksək vəzifəli şəxslərin yerləşdiyi məkanları və infrastrukturu hədəfə alıb. Bu zərbələrə cavab olaraq İran, İsrail və ABŞ mövqelərinə qarşı ballistik raketlər və pilotsuz uçuş aparatları ilə əks hücumlar həyata keçirib. ABŞ və İsrailin koordinasiyalı hücumları nəticəsində İran ərazisində minlərlə mülki şəxs həlak olub. مغازه‌ای که امید یک خانواده بود، مغازه‌ای که محل کسب و کاره چند نفر بود و چند نفر از نون میخورد. این فقط یه گوشه از جنایت رژیم تروریستی صهیونیستی. اینجا محل کسب و کار مردم، محل معیشت مردم، این همه ماهی، این همه مرغ. مغازه‌ای که امید یک